Sul, boş olanda fırlan gelen kerana. Arvat alanın birbirlerini de tanımırsan diyesen. Tanımadım şimdi. Zarafat edelim abi. Ben seni tanımam falan. Ha ben de darıkmışam. Biraz baş karışıktı. Ama vakti eleyen için bir canacağım. Rahat olma. Arvadın Instagram'ı YouTube'u zaten partladır ha. Nesilimizin yüzünü ağırlayır sağ olsun. Gör ne deyirəm. Burada 5 sot torpaq var, satdığa qoymuşam. Və satsan sənə də xeyrim var. İçində də xeyli meyvə ağacı var. Eşitdin ay yoldaşı YouTube-da çıxan oğlum. Balaca bibi mənə üz verən kimi keçir sərhəd yanı zarafatlara. Gözdə görüm. Amma torpaq məsələsi alınsa zor olar ha. Fisio bibi, fisio. Mən indi sənə xəbər eləyirəm, narahat olma. Torpağı baxsam, xoşuma gəlsin. Həyatım. Rusifə deyərəm, mənə pul verər. Mən Rəsul. İzləyicilərimiz soruşur ki, biz bugün səndən hansı rayona gedəcəyik? Deyirəm ki, vərəq gətirmişəm qələmdən. Sən bir 20-25 dənə rayon adı yaz, püşkətax seçək. Adı məni YouTube elədi neysə. Yaxşıdır. Sağ ol, sağ ol. Bax, həyatım. Deməli, püşkətmamız çox şəffaf keçirilir izləyicilərin gözü önündə. İndi seçəcəm. Bəli, bax, həyatım. Bax, bütün gözəl bölgələrimizin. Hamısının adını yazmışam bura. Hansını seçsən gedirik ora. Deməli, əziz izləyicilər, bizim seçimimiz obyektivdir. Birini seçdim. Açıram. Lənkəran! Ay! Super! Heç inanmağım gəlmir. Sevindim, hə? Çox, çox, çox. Lənkəran. Gözləyin bizi Lənkəran, gəlirik. Mələk qanşı. Sabahınız xeyir, sabahınız xeyir. Yenə çıxdı qabağımıza ya, ay Rəsul. Elə bir bizi güdür. Ay güdür, nədir? Qonşu da səhərdə yürüş edir. Görmürsən, hər dəfə qabağımıza çıxanda dalaşırıq. Ay, yaxşı da. Sən zanı demişəm, inanma elə şeylərə dalaşır. Xaçan dalaşdıq, insandır da. Qulaq as. Amma Lənkərana getməyimiz super yolda. Oradan da dəyərik bibimcilə. Zan bedirəm. Bibingilə. Hansı bibingilə o toyumuzda güllü tutub, sonra aparıb dükana qaytaran ki, lazım olmadı deyə? Haa, o elə olmayıb da, indi bilib-bilmədən hər şeyi danışma. O bibim sənin arxana keçdi, güllü tutdu ki, bəxti açılsın da. İndi yazığı neçə ildir, cadu piti ilə yolunu bağlayırlar, ərə gedə bilmir. Ay həyatım, yolun nətər bağlayıblarsa, 4 dəfə ərə gedib, bir 5-cidə də getməsin də, heç olmasa. Və niyə qınayırsan? Qınamayır adamları. Bəxti gətirmir, da hara gedir, yola vermirlər. Hamı sənin kimi bəxtəvər deyirlər, qabağına mənim kimi oğlan çıxar. Ay, Rəsul. Can. Mən Lənkərana vlog çəkməyə gedirəm, amma bax, bunu bil. Bibin Giləzada getdi, yoxdur. Mən istəmirəm. Nə danışıqdır? Bu nə danışıqdır səhər-səhər? Dedim, bibim gilə gedirik, söhbət bağlıdır. Mən də dedim ki, getmirəm. Dedim, bibim gilə gedirik, bir kəlmə. Gördün? Dediyim çıxdı. Burnumdan gətir hər şeyi. Ay, bibi, başıma dönərəm. Yox, yox, alınmır. Mən gələ bilmirəm, mən rayona çıxası oldum. Hə, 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 qalsın, qalsın. Öpürəm, sağ ol, sağ ol. Ay, pişim. Can. Çox sağ ol, mənə görə sən gəldin, Lənkərana sözümü yerə salmadın. Təşəkkür eləyirəm. Hacım, mənə görə deyəndə ki, dedin, sözümə əməl eləsən, sənə 20 manat pul verəcəm. Pulumu görüm. O, səni simic Rəsul. Nə? Mən də deyirəm indi, mənim sözümü yerə salmır, mənim sevir filan. Bu da sevgi. Ay, sevgi deyəndə ki, bunu məndən başqa adam xahiş eləsəkdir, mən bu işi ona 100 manatdan aşağı görməzdim. Mən hər adamın sözünü əməl eləmirəm. Sən sevgiyə bax ki, mən 80 manat endirim eləmişəm. Sən zaman pulumu verici bir başlam. Lazım desən sevgim mənə. Oy, darıxdım mı yacım, darıxdım. Mən şimdi qəşəyim mahnı oxuyaq. Kimdir bizi görən? Oxuyaq. Getdik. Hər nə olur, olur bizim xəbərimiz. Gözəldir hər rayonumuz, hər şəhərimiz. Hal-hazırda Lənkəranadır səfərimiz. Hər qarış torpağı qızıldan bahar. Hər qarış torpağı qızıldan bahar. Almazdı, zümrüddü, dürdü Lənkəran.
almazdı zümrüttü dürdülən karan. Qonaq qarşısında süfrəsi açıq. Qonaq qarşısında süfrəsi açıq. Qoyunu qucaq dolu güldü lənkaran. Qoyunu qucaq dolu nurdu lənkaran. Ay soyuq olanda varatnikimi qatdıyım. Nəyə gərəkdir kafel kimi çatdıyım. İcazə ver sevgimi ispatlayım. Feriçita! Ay şikayeta, səsor kirimata! Lazım deyil belə. Sözlərimi bilmirəm, amma maraqlıdır. Romantikamızı məhv elədi. Bizimkisi bir aşk hekâs. Ben evvel yazdırdım orada diye ki bizim kişi değil bir kadın öz ailesine ait o. Sonra dedim Kayahan niye okusun diye bizim kişi. Aa sen tekerin bırakır ya. Nece? Sen canı ver sana, ver sana sen canı. Bu bana gel. Ha, ver sana, ver sana, ver bura, ver bura. Verdim sağa. Bayaqdan sən verdə sür qabağa. Bayaqdan istəmirsən təkərin boşdur. Yox. Deyil yox ya. Bir bax da, bir bax görə. Saxla, saxla. Gecirəs. Saxla da. Bir tüş lan maşından, bir tüş belə şeyləri öyrən. Əziz izləyicilər, başımıza bir hadisə gəlib. Maşınımız xarab olub, yolda qalmışıq Rəsulla. Bir hadisə gəlib başımıza, maşınımız xarab olub. Yolda qalmışıq Rəsul, necə gedir ki? Bu hadisəni belə nə işürdürsən? Camaat dağdan aşır, heç bir vecin olmur ya. Təkərdir da, hava vururuq. Məsələnirsən, saxlanır. Nətərdə böyüdürük. Yaxşı. Öyrən də, amma belə şeyləri öyrən. Səhərsi gün yolda tək olarsan, mən yanında olmaram, təkərim buraxar. Kişi eləməli deyə bunu. Kişi eləyir də. Gör, bak, gör nə tərdə oldu təkər, gör nə tərdə oldu. Bu elə bil yaxşı bağlamadınız, biraz təzdən açıqdır. Bağlıdır, bağlıdır. Budur, elə bu, buna görə dayanmışıq bir saat. Bəli, gəl bura. Mən sənə bir söz deyim, Aycım. Mən vaxtımı alırsan, Ümumiyyətcə, bak, bu şeyləri yadımda saxla. Bak, ehtiyat təkər ümumiyyətcə lazımlı bir şeydir. Bagajda həmişə olmalıdır. Bak, ehtiyat təkər yaxşıdır, nə bilim, ehtiyat maşın yaxşıdır, əlavə maşın kimi. Nə bilim, ehtiyat əyinbaş yaxşıdır, ehtiyat... Ağzına gətirmə. Ha, camat var, zarafat edin. Camat görsün. Zarafat edin. Aç qapılar. Ayşem, gel vloga bunu da əlavə eləyək, həmişə suallar verirsən mənə. Bax, o dinləyicilərə çox maraqlı olur. Doğrudan maraqlı olur. Nə yazırlar, yaxşı şeylər yazırlar. Çox yaxşı kommentlər yazırlar mənə qarşı. Yaxşı. Amma bu dəfə elə suallar verəcəm ki, bildiyin sensasiya. Partladasın onu. Yaxşı. Bütün İsveç alimlərinin belə maraqlandığı gəlin qaynana münasibətlərindən sual verəcəm sənə. Birinci suala hazırsınızmı, Aycun xanım? Hazıram. Beləliklə, verilişimiz başlayır. Aycun xanım, bir xanım üçün, daha doğrusu bir gəlin üçün qaynanasında axtardığı ən gözəl xasiyyət. Sənə deyim ki, oğlunun evinə gec gəlməsi, nə qədər gec gələr, o qədər yaxşıdır. Biz bunu cavab kimi qəbul edirik. Bəli. Keçirik növbəti sualımıza, Aycun xanım. Qaynana bir məktəbdir. Fikrindən razısınız. Bəsnəm, mənim qaynanam nəinki məktəbdir, mənim qaynanam universitetdir. Oxu, axırda da diplomun ala bilmirsən. Öz günahındır da, kəsirə qalırsan da. Sualımın cavabına şərh vermə. Nəysə, bunu da cavab kimi qəbul edirik. Keçirik üçüncü sualımıza, Aycun xanım. Qaynana deyəndə ilk ağla gələn yaxşı şey nədir? Qaynana nə qədər çox yatarsa o qədər yaxşıdır. Bax, bu onun yaxşı xüsusiyyətidir. Yatmağı yanın sənin üçün yat. Çox belə lakonik cavablar verirsən, tuta bilmirəm, sən biz tərəfə söz atırsın. Bu üçün qısa, konkret cavablar lazımdır. Yaxşı. Növbəti sualımıza keçirik, Aycun xanım. Özünüz gələcəkdə necə bir qaynana olmağınızı istəyərdiniz? Özüm gələcəkdə... Mən səydim ki,
Deməli, nə yaxşı kriteriyalar varsa qaynana haqqında, mən özümdə görürəm onu. Məsələn, mən daha yaxşı qaynana ola biləcəm. İstəyərəm, məsələn, mənim oğluma gəlinim komfortlu bir həyat tərzi sürsün, ayrı yaşasınlar. Mən də gedim onlara, mənə qəşən-qəşən qulluq eləsin mənim gəlinim. Elə sözün açığı mənim anam da onu istəyirdi, amma qismət olmadı da. Düzdürsən, mənə də qismət olmadı. Komfortlu həyat tərzi yaşayın. Anam, anam, anam. Bunu bağla. Bəs, yığışdırıyım bu sualcını. Eşdirsən? Haradasan? Aycan. Sən get restorana yemək sifariş elə, mən bir-iki dən belə vlog çəkib gəyərim. Yo, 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 mən sənsiz heç yerə getmirəm Aycan. İkincisi də ki, mən az da öləm. Abəsdir də bu qədər simici oldun sən. A, sən ki, bundan neçəniz dəfədir ki, mənə simic sözünü deyirsən, ha? Sən bizim tərəfdə simic adam görürsən. Yo, yadında deyil deyəsən, toyda o ayağımın altına qoyacağınız boşqabı belə restorandan götürmüşdüz. Hələ o şey yadından çıxıb mən. Gəlin maşını tutmamağın dərdindən, dedinə gəl gəzə-gəzə gedək. Hə, niyə dedim onu? Niyə dedim? Çünki restoran sizin evin arxasındaydı. Dedim, o gəzə-gəzə gedək, həm də ayağımız açılar da. Baxma, toyda sındıra-sındıra oynadın, he? Hələ o yadından çıxmayıb. Nə? Restoranda gələnlər yemək tapmırdılar. Sizinkilər öncədən kloka yığıb aparmışdılar. Ay gün, bu mənə söhbəşdirmə, bax. Bilib-bilmədən hər şeyi danışırsan. Niyə elə idi? Bir soruşma. Ay, mənim xalam gil, bibim gil, hamısı dedilər ki, bu yeyilməyən yeməklər stolun üstə qalıb şey olmasın da, israf olmasın. Ona görə yığırdılar kloka. Kim nəsə istəyirdi, klokdan çıxarıb verirdilər. Elə olur da. Mən səbir söz deyim. Burası ki, sən belə deyirsən, xətrinə dəyməsin, elə ən böyük pisliyi sizin nəsil edib mənə. Nə eləyiblər ki? Səni veriblər mənə bir ömürlük, əbədi. Hə, Rəsul? Nətər dedim, nətər dedim. Yaxşı. Ronaldo qol. Mən sənə qapıba qol vuracam. Ay, zarafat yox. Qapıbı gözlə. Zarafat yox. Sən get qapıbı gözlə. Zarafat yox. Ay, zarafat yox. Özəl sən zarafat yox. Gedək çirək yiyək. Gezən, o gezən bak, üzün gülür, üzün gülür. Gezən, məni anam sənin üzün gülsün deyə bu dünyaya gətirib. De qurban olum səni doğan anaya. Səni doğub məni salıb bəlaya. Görürsən? Gedək. Qapını bağladın? Bağladım. Hə, gedək. Ay Aycu, sən niyə gəlmirsən içəri? İştahımı da açdı, istəmirəm. Eləmə, başıma dönərəm. Sən bilsən axı, sən yemək yeməyəndə mən də yiyə bilmirəm. Hmm, çox narahat olursan axı mənə görə. Canım üçün narahat olurum. Sən bilsən ki, mən nə qədər çox istəyirəm səni. Can ayrasın. Yaxşı ki, mamam bu günü görmədi. Bunun nazından belə oynayırsan. Yaxşı yadıma düşdü. Bir də mənə demə ki, mamamla mehriban ol, elə ol, belə ol, nə bilim nə. Bundan sonra sən görərsən, ümumiyyətlə, üz-üzə gələndə sözümü deyəcəm ona mən. Nə oldu ya? Hə, İki daşın arasında nə oldu ki? Nə olacaq ki? Statusda mənə söz soxur. Statusuna baxıram, görürəm yazıb ki, nə bilim, anasına bax, qızını al. Ay, mənim bəxtim elə gəldi, bəxtim belə getdi. Ay, gəlinlər elə oldu. Nə bilim, ürəyimi verdiyim adam belə olur. Amma öz aramızdır. Əsl like toplayası statuslardır da. Hə? Bundan sonra deyirəm sənə görərsən. Sənin anan bir də mənə zəng eləməsin. Hə, indi yaxşı da. Buna bax, buna bax. Elə bir iyi bilir, iyi bilir. Elə bir hiss eləyir, zəng eləyir mənə. Mamamdır. Anandır, görmürsən. Nəfis vaxt da yığında. Bro, eşitsən məni. De, de. Bu rəyi. Hə, nə var, de. De. Ev yox. Bir dəfəli olsun. Hə, can, mama. Hə, can, ürəyim. Can. Yox, sənə qurban. Yox, ürəyim. Ay, qız, elə demə, mən sənə qurban olum. Sən deyim, Allah eləməsin, ölərəm, sənin ayağımın altında az. Can, Rəsul yanımdadır. Yox, mama, içində indi birazdan çıxacaq. Ürəyim, nə alım sənə? Bu, sənə qurban olunmaz. Dünyanın ən gözəl qaynanası. Mənim canım. Sənə şal almışdım, ha? Onu çiyinibə at, sonra düş həyətə. Belə düşmə, yaxşı ürəyim. Yaxşı, mama, öpürəm səni, can. Öpürəm səni, hə. Yox, heç öz mamamla danışmamışam bugün. Yox, əsas sənsən, can. Yaxşı, can, sağ ol. Məzələrsən məndən, dəqiq mənim mamamdır. Gömsən, Rəsulun anası, Tahirə xala. Sən bir söz deyim. Sən çox əsəbləşmə, ha. Niyə? Çox pis danışdın, ha, arvatlar. Arvat bəlkə də yata bilmədi. Ay, bu nə şirin itdi, bəyək dediyin nədir, indi nədir? Özü başa düşdü, mən sözümü dedim, özü başa düşdü. Hə, deməli, qadınlar bir-birinə şirin danışanda əslində bir-birlərinə söz ötürürlər. Hə, mənə indi çatdı, baba.
qəşəng hava var. Ümumiyyətlə, mən sənə bir söz deyirəm. Cənub bölgəsi hava superdir. Nəsə, əskəri deyəsən, burada olmuşsun. Ha, burada olmuşum. Həm xoşuma gəlir. Baba, bu tərəfdə hava körlandı. Resmi qərbi iyi gəlir. Ay, Rəsul, maşının içindən nə deyirəm, nə iyisi gəlir. Bu nədir? Yumurta da, deyirəm, iki dənə götürmüşəm. Adama biri, atışdıraq getsin. Ay Allah, gözəl bölgəyə gəlib yumurta götürüb özü ilə. Rəsul, gözə soyuram da, soyuram. Paz avtobusu ilə gedirdi, ya sarı paz avtobusları ilə. Orada götürdülər yumurta, cücə, bax, onun iyisi gəldi. Bağlı onun ağzını, düş dükandan adam kimi bir şeylər al. Hadi yumurta ilə düşün dükana, gözlə də. Hadi bağlı yumurta mövzusunu qoy oraya. Canım üçün yaxşı yumurtadır. Ay Rəsul, düş normal su al, heç olmasa bir çörəyi al, təndir çörəyi satıla bu yolların qırağında nə gəşəyək. Düş bir pendir al çörəyin arasına qoyaq, normal su al. Pendiri qoya bilirsən çörəyin arasında, yumurtanı yeyəmirsən. Hayır, çəkmir, yumurta. Təbii ol, biraz özün ol, özün ol, Aygün. Özün ol. Lənkərandayıq, əziz izləyicilərimiz. Aygün, Aygün. Çayın hazırdır, gəl bir qurtum vur. İndi gələcəm. Lənkəran günü-gündən gözəlləşir. Abadlıq, quruculuq işləri gedir. Baxın, nə gözəl. Super, qəşəng. Yeniliklər eləyirlər Lənkəran parklarında. Deyirəm, Aycan, adamın imkanı ola. Nə? Hə, imkanı ola nə? Nə? İmkanı ola nə? Heç nə də adamın imkanı ola da. Mən nə indirəm, nə xərc edirəm, onun sənə dəxli var. Özüm bilirəm, ara yatırım eləmək lazımdır. Bura gəl, bura gəl. Buna bax. Kimdir bu? Natik. Natilin yoldaşıdır. Bax, paylaşıb. Mən niyə belə bir şey paylaşmayım? Ay, Rəsul! Görsən, Natik öz yoldaşını necə belə nəvaziş göstərir, diqqət göstərir, öpür, qucaqlayır, o da story çəkir, paylaşır. Mən həm gözümə girir, bu? Sən niyə eləməyəsən? Mən də çəkim paylaşım da. Aycın, mən onun yoldaşını tanımıram, axı, mən ona ətirib nəvaziş görsədim. Rəsul, sən bilirsən mən nə demək istəyirəm. Bir dəfə mənə diqqət göstərmədini, bir dəfə mənə bir qayğı göstərmirsən, bir sevmirsən, bir öpüb işə gedəndə heç olmasa bir qucaqlayıb öpüb getmirsən. Bilirsən, əzdə işə gedəndə həyat yoldaşlarını belə qucaqlayıb gedən kişilər uzun ömürlü olurlar. Ha, bəyəxtən zarafata salıram, gülürəm, ağ elədin Aycın. Sən zaman 10 bir dənə saxla, sən paylaşma belə şeylər. Ha, haçan diqqət göstərmədim sənə? Haçan nəvaziş göstərmədim? Ha, bax, adicə telefonda kabra axtarırdın, əziyyət çəkdim, getdim yerini öyrəndim, gəldim sənə dedim ki, 28-də satırlar, ged al. Getdin aldın, düzdürmü? Domino oynayırdım uşaqlarla, zəhv vurdun, açdım. Diqqətsiz eləmədim ki, açdım, dedim uşaqlarla domino oynayıram. Nə bilim, endirimdə palto gördüm qəşəng. Yadımdadır keçən qış. Gəldim sənə dedim ki, filan mağazada endirim var palto. Bax, bu diqqətləri mən sənə göstərirəm də. Sən də gəlib deyirsən ki, mən sənə diqqətsizəm. Qınamıram, kişinin qədri bilinmirəm. Əlim üzümdə qalıb, Rəsul. Əlim üzümdə qalıb. Əlim üzümdə. Mənim də ürəyimdə xeyli söz qalıb, açıb ağarda bilmirəm. Belə vaxtlarda anamı istəyirəm, özüm ölüm. Belə vaxtlarda oturum, başımı qoyum dizinə, ağlayım, ağlayım, ağlayım. Biraz içim boşalsın. Gülürük. Bu nəyə gülsən ki? Yaxşı, zarafat eləm. Sən istəyirəm. Anamı da istəyirəm, amma əsas sən istəyirəm. Çək onu. Dalıram, dalıram, saxla, saxla. Dükan var bu. Saxla, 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 saxla. Deyir dükan, Rəsul. Dağılır. Düş çay da alarsan, yaxşı? Yaxşı, yaxşı da. Sən başda nə istəyirsən? Nə yazmışamsa, indi yazıram yaz, əlavə. Yaz, çapı kartımda var, narahat olma. Çaydı, limondur. Yaxşı da, yaxşı, yaxşı. Telefonumu ver mən. Ay, sağ ol. Təbii mandarin. Qoxusuna bax. Nə mesajdır belə? Mən olmasam sən nəyin yersən, Aygün? Sən olmasaydın, mən bilərdim nəyin yerdim. Bu nədir, Rəsul, 57 manat? Mənim kartımdan istifadə eləmsən. Nə? Bu, sənin kartın, sən kartından... Nə almışsan 57 manatı bu qədər? A, şey, çaydır, çaylardır, limondur, qəşəngdir, evdə qəşəngdir. Hə. Dəmləyərsən, içərik, hə.
Sən kartından çıxıb. Sən kartından. Mənim kartımdan. Bancaba, bancaba. Hmm. Vermişəm öz kartımı sənin kartından çıxıb. Hmm. Bilmirdin hə? Heç xəbərin yox idi. Heç inan. Amma mən bilmirəm ki, sənin kartından çıxıb. O özüm qəsdən elədim ki, bir dəfə də hiss eləyəsən ki, kişilər nə çəkir də kartdan pul çıxanda. Yadındadır mənim kartımı aparıb o şoppingdə, moppingdə o paltar alırsan, nə bilim, qab-qaşıq alırsan, onu verəndə Onu düz deyirsən. Bir dəfə də mən hiss eləyim ki, sənin kartından pul çıxanda sən nə hiss eləyirsən? Sən can bu çayı dəmlə yol üstü içək. Var da maşında tefalım var. Bəli əziz dostlar, artıq Lənkərandayıq, Xanbulanda. Gördüyünüz kimi. Aycın nətərdir buralar? Çox qəşəngdir. Görürsən, süperdir. Şeyim çox sağ ol. Cənnətdir, cənnətdir. Araba, buralar, araba, buralar, araba. Bəh, bəh, bəh. Havası tam başqadır. Havası süperdir. Ehtiyatlı ol. Biz niyə gəlmirik buralara? Sən söndə. Mənəm deyəndə ki, mən... Şimdi o səhərdə də bir rayona gedəcək də. Hə, mən yazıq bütün gün başım qarışıb, işə gücə. Amma nə reşək, da belə çubuq kimi tutursan əlində. Biraz mühasirləşir. Hə, süper, ha. Ola bilsin, özümə klip saç çəkdim. Dur, əyəqimin altına baxamıram. Bax. Yaxşıdır. Sən niyə əyəqimin altına baxa bilmirsən? Mən fikrim oradadır axı. Fikrim, sən niyə çəkə-çəkə düşdən? Oradan. Şəkilimi çəkə-çəkə hərdən. Gözlərini çəkə-çəkə məndən. Gəldin, yanım. Çəkə-çəkə. Vlogda göstərəcəm. Bunları paylaşmayı, bunları sizin. Bunları özümüz sizin eləyəm ki, xatirə qalsın. Gələcək. Mən aşağıda çəkərsəm, orada yerləncələr. Və Suudiyə yerləncələr. Aha, mənim səndən çəkdiyim az deyil, hələ bir səni də çək. Yenə burnundan gətirəcəksən. Zarafat deyirlər, canım çıxı zarafat deyirlər. Yenə bu yerləncə aşağıda var, daha qəşəng. Aşağı, yox, bu yaxşıdır, bu yaxşıdır. Aşağıda var. Üzü gölə mənzərə. Yaxşı. Sürüşərsən bura biraz şeylə. Narahat olma, məndən narahat olma, məndən narahat olma. Bəli, əziz dostlar, gördüyünüz kimi Aycun məni yerləyir. Superdir, da buralar superdir, qəşəngdir. İnanın, uşaqlaşıram da. Mən bu yaşıma kimi belə istirahət eləməmişəm da. Çox super. Oo! Aycun, yavaş. Aycun. Aycun. Yenə mamamı çağırasın. Mamamı istəyirəm. Gözəlliyi. Sağ ol, Eylər də. Nədir bunlar, nədir bunlar? Süperdir. Qəndə bax, sən canım, qəndin gözəlliyinə bax, qəndin gözəlliyinə bax. O, qoy, elə qəndin, adi qəndidə. Sən bax, buna bax, evdə pişmiş qəndi. Evdə pişmiş də, hə? Gilas var yazın. Bu nədir? Gilas silfa. Bu nədir? Afifa da. Yapon qozu. Yapon qozu? Bəşəyəm. Bu Yapon qozu Lənkəranda bitir. Bəli, bəli. Doğrudan heyətlərdə. Bəli. Birinci dəfə eşidirəm. Yapon qozu Lənkəran həyətində var təbii. Can, kişiyim, peyxan mürəbbəsi. Can, can, can. Mən bundan bir səncə qəşəm pişirə bilirəm. Heyvan pişir da, bir pişir bir dəfə görək. Belə ancaq deyirsən onu pişirə bilirəm, bunu pişirə bilirəm. Bir dəfə görmədik. Al gətir pişirim, pişirim. Al gətir pişir. Mamam o boyda mürəbbə gətirirəmişə. Amma bir içinə nələr qatır tökür. Nə qatır? O içində yandı mənim ağzımı açdırırsan. Nə qatır şey? Bilir ki, seyir. Boşluq olan kimi mənim mamam gilə söz al. Boşluq olan kimi nə bilim, bibim gilə söz al. Burnumuzdan gətirmə. Mütləq hansısa bir istirahətimizdə bunların adları keçməlidir. Elə onların özlərini gətirərdik də biz elə rahat-rahat. Nə vaxt icazə veribsən ki, mən öz... Heç ehtiyac olmur ki, elə danışırıqsa elə bil onlar bizim yanımızdadır. Samavarın, sağ ol başına dönərəm. Samavarın tüstüsünə bağ, Aycun. Samavarın tüstüsünə bağ. Qardaş şeydi, Aycun. Bəyək mən içdiyim dəm idi. Samovar... Mən də içirəm axı. Yox, sən oradan süzdün mən. Aaa, biz dəmisiz. Dəmi süzüb soracaq. Sənin biz bir ağır olasana, mən bunu dəmin... Samavarın xəkəsi... Bəh!
Ay aman aman, yoxdur yarın vəfası. Yara bir köynə yaldım. Ay aman aman, yoxdur yarın vəfası. Atayıp deyip kendi işi Rəsul indi fokus göstərəcək. Görək təbiət qoynunda nə eləyə bilir. Əziz izləyicilər, Aygünün yoldaşı olaraq ekspresiv bir fokus göstərmək istəyirəm. Sən özün də bax. Gördüyün kimi mən bunu süzürəm. Baba, baba, baba. Bu nə rəngdir? Bu nə rəngdir belə? Nə rəngdir? Göy rəng, bəli. Bu nədir? Limon. Gördüyünüz kimi limondur. Heç bir əlavə, bir məhsul yoxdur burada. Tək limondur. Limonu salırıq, həmin sən bu göy dediyin çayın içinə, bəli, suyun içinə. Və aa, rəngi dəyişdi. Gördün? Gördün, rəng dəyişir. Nə maraqlı oldu. Gördün? Bunu ancaq mən bacarıram, Aycan. Aycan, heç kimə demə, xahiş elə. Sir olaraq qalsın ikimizin arasında. Bir daş atla, bir daş bir şey bacardın sən. Resul! Resul! Nə oldu? Resul, ilan! Nə oldu? İlan var, ilan hanı? Var orada. Hanı? Hanı? Resul, hara gedirsən? Bura gəl, ilan hanı? Buradadır. Ay, Resul, qorxuram birdən zəhərli olar. Allah sən çək də. Hanı, necə vloqumda olsun da. Ay, ilandır da zəhərli deyəndə ki, o nə qədər də zəhərli olsa, sən maman kimi, xalaların kimi, bacıların kimi zəhərli. Mənə deyirsən? Zarafat dedim, zarafat elədim. Da, nədir, ha? Get, çək. O elə də təəccüblənirsən ki, İlandır da, belə yerlərdə ilan olmağı normaldır da. Bu şəhərdə hansısa plazada, molda görsən, hə, adam təəccüblənir. Burada ilan var da, məzələnsən. Geçən çay vloguma düşsün. Ah, xəstəsən sən. İlan da öyle, ilanın qabığıdır bu. Qabığı? Hə, Allah saxlasan da, çəkmə, bir avur olardı. İlanlarda bu fəsillə əlaqədar həmişə qabıqlarını turlayırlar, soyurlar, gedirlər. Özdə baxan kimi bilinir ki, dişi ilandır. De, hardan bildim? Hardan bildim? De, qabığını soyunur, çıxır, gedir. Elə bil ki, bəyənmir da sənin kimi paltarını. Soyunur, atır, çıxır, gedir. Hər şeydən də qorxursan. Bir dənə ərindən də qorxmağı öyrədə bilsəydim sənə. Bəlkə erkək ilandır, hə? Pencəyini götürüb evdən çıxıb. Ölürsən də mənim sözümün qabağına söz qoymaqdan ötürü. Bəlkə elə dişi ilandı, xaricdən dəri zakaz verib, xoşuna gəlməyib, atıb bir qırağa. Nə tərk sən hər gün kartdan pul atırsan, yox xarici dükkanlara, paltar gəlir, bəyənmirsən. Bəlkə elə erkək ilandı, hə? Sənə kimi palını, paltarını tökür evin ortasında. Daha başa düşmür ki, buna əziyyət çəkib yığışdıran var. Canım üçün deyirəm, sən söz altda qalmırsan da. Elə hər sözə bir dənə söz deyirəm. Yaxşı verəm, gə barışaq, gə. Belə dur, belə dur, belə dur. Aygün, Ayrəm, canın şirin, sən rahat selfie elə, mən sənə mani olmayayım. Mən bir dənə maşına deyəyim, gəlirəm, yaxşı? Rahat ol. Hə, bibi, çatmışam, Lənkərandayam. Abi, qulaq olsun, nə qədər danışsan, gözlə. Mən çatmışam Lənkəranda, indi hüzur yeri var, ora deməliyəm. Tez gəlim sizə, 5 dəqiqə alıq, həm səni görüm, həm də bir dənə o torpağı mənə görsək, görüm, nə tərdə almağa dəyərmi ora. Hə, gəlim, 5 dəqiqə sizdəyəm, hə. Nə pişir? Ləvənci, ay yox, ey, ey, ey. Ya da hazırı, hə, hazırı, əxsdə onu da yiyərəm. Davaş, davaş, gəlin, gəlin. Adın əzbərdi dilimdə, Xan Lənkəran, mənə doğmasan əzizsən. Can Lənkəran, ana yurdum öz diyarım, doğma məkanım, səni hamı tanıyır. Xan Lənkəran, adın əzbərdi dilimdə, Xan Lənkəran, mənə doğmasan əzizsən. Can Lənkəran, ana yurdum öz diyarım, doğma vətənim. Doğmadır lərik basallı yardımlas qara
paramız var. Üç renkli bayrağımız var. Üçsündə ay paramız var. Neyinim sen yoksa bayaqda vlog çekirəm de. Deyəm bir tane dayı. Vlog çekirəm de neyinim bəs mi bayaqda? Mahnı oxumağa gəlir. Yox, mahnı oxumağa nədir? Hələ bir üstündə çıxırsan. Haradasın sen 5 dəqiqə adıyla çıxmasan soyuqdan öldüm, dondum mən bayaqdan burada. Ay yolda yaxşılıq edirdim de adam var idi, qardaş var idi. Maşını xarab olmuşdu, primitçilər qoşmuşdum. Dedim bir savab qazanam. Gətir üst geyimimin öldüm soyuqdan, donmuşam. Valla geyin da bunu, mənə istidir donusu. Hələ bir gəlib deyir ki, ne edirsiniz burada? Çiğnim ha, keç olmasa. Süper qardaş, süperdir. Mən gələndə qulaq şahid oldum, çox qəşəng ifa edirsiniz. Cibində ancaq bu qədər olmuş. Allah, nə axtarsan? Nə bilim, elə-belə baxıram. Nəsə üstümə batırdı, nə edin? Gedək, gedək. Hə, qardaş, sağ ol. Gedək, gel, gedək, gel. Deyən, deyən, deyən. Gedək, gedək, hava qaralı, gedək. Sağ olun, sağ olun, gel, gel. Sən mənim oyunumda saxtakarlıq eləmişsən, Rəsul. Nə saxtakarlıq? Bütün kağızlara Lənkəran yazmışsan ki, elə ancaq Lənkəran. Sən deməli, Bibinlə danışmışsan bu məsələni, hə? Elə bayaqdan sənə zəng eləyir. Sən deməli, onlardan gəlirsən, hə? Gedib yeyib içmişsən, indi mən gəlmişəm, burada məni tək qoymuşsan, indi gəlmişsən, hələ. Primiçka söhbəti də yalan idi. Sənsiz boğazımdan nəsə keçər mənim? Camaatın yanında. On bayaq düşünərdin camaatın yanında. Qardaş, bir dənə o uçdu getdi ağ göyərçinin, bir dənə ona zəhmət olmasa. Aycın, aycın! Vurğunu yan dağ dərəni, gördüyüm hər mənzərəni, qarşısında pəncərəni, dinlənirdi bir ağ göyərçin. Allarımı uzattıkça hoşunsiyet yarattıkça su verdi işte den attıkça dallanırdı bir ağ göyertini uçtu her ağ göyertini hara uçtu, hara uçtu mehdi kara ağ göyertini koyar amıştı uçtu gitti kayıtmadı kayıttı, kayıttı kayıtmadı ağ göyertini Uçdu her ağ göyərtin Bəxti qaraq göyərtin Uçdu getdi qayıtmadı Qayıtmadı ağ göyərtin Könlüm onu unutmadı O könlümü avutmadı Uçtu getdi qayıtmadı